Taxıl biçini prosesinin idarə olunması məqsədilə Kənd Təsərrüfatı Nazirliyində və Dövlət Aqrar İnkişaf Mərkəzlərində qərargahlar yaradılıb. Biçinin optimal müddətdə başa çatdırılması, məhsulun vaxtında və itkisiz yığılması üçün Nazirliyin prosesdə iştirak edən qurumlarının fəaliyyətləri qərargah tərəfindən koordinasiya olunur. Taxıl biçininin gedişatı gündəlik olaraq nəzarətdə saxlanılır və operativ zəruri tədbirlər həyata keçirilir. Aqroservis açıq səhmətlər cəmiyyətinin Şəmkir Regional nümayəndəliyinin Qazax və Tovuz rayonu üzrə Bu mayan dəli tərəfindən biçinlə bağlı hazırlıqlar yekunlaşıb. Hazırlıqların ilkin mərhələsində cari ildə taxıl biçininin itkisiz və mütəşəkkil həyata keçirilməsi məqsədilə kombaynları idarə edəcək mexanizatorlara ödənişsiz təlimlər keçirilib. Demək olar ki, taxıl biçinə start verilib. Bizim də o cümlədən kombaynlar üzrə dislokasiya olunub. Kürdəmir rayonundan biri Yevlax rayonuna onlara kömək məqsədi. Onlar da sezonu qışlanda bizə Qazaq övəndə köməyə gəlirlər. Silaxə ilə bu bizim cəmiyyətin demək olar ki hazırladığı bir plandır. Plan əsasında bütün keçiniz respublikada mütəşəkkil şəkildə aparılır. Qambaylarımız dəməyələşir, hamısı piçinə hazırdır. 10 ədəd bizim kombayn çıxıb piçinə. Hazır, hazır vəziyyətdədir. Heç bir çətinliyimiz olmur. Köməklik gəlir. Biz onlara da nəzarət eləyirik lazım olan yerləri hansı hər də qızğın piçin gedir o tərəfləri biz yönəldirik. Onlar da bizə nə əlaqə saxlayır. Rayonda hər də bir 50-yə yaxın özəl kombayn var. Vətəndaşlar necə müraciət eləməlidir? Ümumi olaraq qiymət hektarın qiyməti necədir? Hektarın qiyməti 50 manat edir. Müraciət edirsiniz, biz də 3 iş gün, günü ərzində onları təmin edirik. Qeyd edək ki, Qazax bölməsində hazırda 10 kombayn, Tovuz rayonunda isə 11 kombayn biçinə çıxmağa hazırdır. Bundan əlavə, rayonda olan özəl kombaynlar və aran bölgəsindən dislokasiya ediləcək kombaynlar rayonun taxıl və arpa sahələrindən məhsulun itkisiz yığılmasına imkan verəcək. Kəmrən Əskiparalı Rəfət Tağıyev Səs TV Qazax Tovuz.